Naxçıvanda növbəti ənənəvi kətək festivalı keçirilir. Nəzərinizə çatdırmaq istəyirəm ki, müxtəlif respublikanın bütün rayonlarından bura gələn ailə təsərrüfatçıları müxtəlif çeşidlərdə kətələr hazırlayırlar. Hansı ki, ilin bu vədəsində Naxçıvanda daha çox yetişən dağ pəncərlərindən tutmuş göbələklərə qədər, hətta bir sıra ətli kətələrə qədər hazırlanır. Hansı kətələri pişirirsiniz? Bir göy kətəsi pişiririk, ət kətəsi, bir də qarın. Ətinən qarın qutab deyirlər. Bir də göy kətəsi pişiririk. Məşhur orada sırf bu üç kətədən pişirilir, yoxsa necə? Yox, müxtəlif cür pişirilir. Göbələk var, qəzayağı deyirlər, onu ayrı pişirirlər. O bu pəncərlərə qarışılmır, o biraz gec pişir. Amma bu bizim pəncərlər tez pişir. Yəni, hər şeydən... Çado deyirik biz qabaq, onunla nə olur, maş çöçəsi olur, maşdan hazırlanır, ondan da kətə pişirilir. Müxtəlif cür pişirmək olur. Göy kətəsi hazırlayırıq, qarın kətəsi hazırlayırıq, bir də ət kətəsi hazırlayırıq. Yəni, hər il qoşulursunuz festivalı? Bəli, hər il iştirak edirik. Hara xastır bu kətədə? Şərurundur. Kətələri hazırlayırsınız siz? Çirişdir, ondan sonra dağ pəncərlərin kətəsidir. Hardan toplanmış bitkilərdir bunlar? Şahbuz rayon küçüğün, kəndin, dağların. Hər il qoşulursunuz belə? Bəli. Ümumiyyətlə, alıb dadına baxanlar nə fikirləşir? Çox yaxşı, yəni hamı razıdır, bəyənirlər. Sədərək rayonu Sədərək kəndindən gəlmişik. Kətə çeşitlərimiz çox müxtəlif kətə çeşitlərimiz var. Haradasa 17-18 cürə otlardan gətirib hazırladığımız kətə çeşitlərimiz var və təndirdə isti-isti yapırıq. Əlavə də sacda yeməklərimiz var. Göbələk dürməyimiz var, qovurma dürməyimiz var, cacıqdan dürməyimiz var. Nə olsa təndir çörəyinə qədər varımızdır. Hamısını kətə festivalında nümayiş elətdiririk və canlı-canlı burada yapırıq gördüyünüz kimi. Dadlıydı. Əlaydı. Siz bəs? Biz də buradan aldıq. Culfanı yaycından. İlk dəfədir qoşulursunuz festivala, yoxsa necə? Yox, ikinci dəfədir.